yoldaşım yoxdur, rəhmətə gedib. Dədə bıçağın deyəm, dədə rəhmətə gedib. Dolana bilmirəm. Qardaş adama bir dəfə verir, ikinci kərə pul vermir. Dolana bilmirəm, acından ölürəm. Ben neyinə məliyəm, hara deməliyəm mən? Prezidentdən dönə-dönə xahiş edirəm. Bu işə özü sərəncam görürsün. Şirvanda vətəndaşlar Azər Pambıq Zavodunun Şirvan filialının qarşısında etiraz ediblər. Onların etirazına səbəb mövsümü olmasına baxmayaraq onların çalışdığı sexin fəaliyyət göstərməməsidir. Etirazçılar zavodun rəhbəri Şirəli Şirəliyevin gələn pambıqdan çıxan çiydi özünün satdığını və onları isə bu yolla işsiz qoyduğunu bildirirlər. Vətəndaşlar üzünü ölkə rəhbərliyinə tutaraq onlara köməklik göstərilməsini xahiş edir. Sakini Hüseynova İlhamə Ələsgər qızı. İlvan şəhər pambıq ehmalı zavodur. Azər pambığın işçisiyəm, 15 ildir. Bizim əvvəldən bizim saxta müqavili ilə bizi işlədirdilər. Biz buna görə şikayət elədik bizim prezidentə, Mehriban xanıma, ondan sonra Kamran Nəbizadə hamısına şikayət elədik saxta müqavili ilə işlətdiyimizə görə. Ona görə də xahiş elədik prezidentə ki, bu işə baxsın. Biz 260 manat maaşa işləyirik. Gecə simeni olurlar. Bizə deyirdilər ki, gecə simeni bax burada müqavilədə var. Oxuya da bilərsiniz. 8-10-da 16-10 olacaq. Ancaq mən 4-dən 12-yə, 12-dən də səhərə işləyirəm. Mənə müdür hər gün deyir ki, 5 günə, 3 günə səhərə çağıracağam. 5 günə işə çağıracağam. Zavod dövlətin zavodudur. Biz prezidentin qarşısında baş əyirik. O bizə bu zavodu tikib, ancaq müdür deyir ki, keşke bu zavodu burada tikirməyidim. Şirəliyev Şirəli müəllim. Bu cəmiyyətin hamısının şikayəti odur. Hamı acından ölür. Dolanmaq olmur. Mənim sözüm budur. Xahiş edirəm, Kamran müəllim, Fəxri müəllim təzə gəlib, artıq dərəcədə biz nə qədər eləyirsiniz də əlaqə saxlaya bilmirik. Xahiş edirəm, Fəxri müəllim, bu işdən ciddi özünüz maraqlanın. Biz bildiyimizə görə siz yaxşı adamsınız. Xahiş edirəm, İmini fəhlələrin biri ilə əlaqə saxlayın, bizə kömək edin. Fəxri müəllim, sizdən artıq dərəcədə xahiş edirəm, Fəxri müəllim. Ağayeva Sevinç Şamil qızı. Hər il biz belə davi ilə qırğından işə gəlirik. Əmək müfəttişliyi, Səliyan regional əmək müfəttişliyinə müraciət eləmişik, icraya demişik, ondan sonra baş idarəyə, Bakıya demişik, hər yerə demişik, Azər Pambığın şirkətin özünə demişik, hər yerə deyirik, nümayəndə göndərirlər, nümayəndə bizə qulaq asmağa gəlir. Gəlir müdiriyyətlə danışır, müdiriyyət nə qar, nə inir, çıxır gedir. Bizim şikayətimizə heç kim. Mən Cavada Vərəxşəndə Nadir qızı, bu yağ imalı sexinin xadimətçisiyəm. Biz keçən il 2021-in sezonunda Şirəli müəllimlə şikayətçi olmuşuq. Bu şikayətimizə Bakı Baş Prokurorluq, Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Prezidentə Kamran Nəbizadəyə yazmışıq. Cavabımız da almışıq. Amma əmək müfəttişinə bizim işimizə baxıb, əmək müfəttişinə biz onun ötə şikayət eləməmişdik ki, əmək müfəttişi bizim zavodumuzu və yaxud da bizim şirkətimizi cərimə eləsin, biz otursun yerində. Deyir ki, onsuz da bizim Şirəli müəllim, bizim bu zavodun direktoru Şirəli müəllim Əhmədoğlu deyir ki, hara onsuz da çəkiliş də eləsiniz, yazsınız, şikayət eləsiniz, onsuz da mən pulumu verib, mən, bəli, arxası varmı, adamı varmı, nəyi var bilmirəm, şikayətçiyik ki, Şirəli müəllim bizə bu neçə il ərzində saxta müqavilələrlə işlədir. Saxta müqavilə, 8 saat, 8-dən 16-ya qədər, amma hal-hazırda mən 3 simen işləmişəm. Birinci simen, ikinci simen, üçüncü simen. O mənim müqaviləmdə qeyd olunmayıb. Bu bir. Sonra mən həftə ərzində 48 saat işlədiyim halda mənim 40 saatim hesablanıb. Bu mənim, bizim kollektiv şəkildə 44 nəfərin imzası şikayəti. Bakıya gedib. Bu da. Xahiş edirəm, onu yaxından çəkdim. Bu da bizim keçən il elədiyimiz şikayət. Buyur. Əmək müfəttişi. Sezonumuz yalnız ki, fevralda başladı. Fevralda, apreldə, mayda olunan şikayətimiz. Kollektiv. Bu kollektiv. Hamısı Şirəli müəllimlə. Bayram pulu yazılıb bizə bayram pulu. Bizim produkt ona görə düşüb. Bayram pulu yazıldı. 100 manat şirkət bizə bayram pulu verir. Orucluq bayramıdır. Götürdü kimə istəyir 100 manat verdi. Qalan bizi kimi fəhlələrə 40 manat cəmi pul verdi. Biz də məcbur qaldıq, əmək müfəttişliyinə şikayət elədik ki, niyə ayrı seçkilik olur? Birinə 100 manat verirsən istədiyi gün adamlara, birinə 40 manat. O vaxtdan bizlə protə düşüb, deyir mənə o şikayətə görə da bizi hədələyir. Deyirib bu zavodu açmayacam. Acığa dur. Qızıl olasınız, gümüş olasınız mənim gözümdə. Sizin, siz yağ emalı sexinin işçilərinin, işçiləri mənim gözümdə heç kimdir. Deməli bu dövlətin zavodu bəyən.
Şirəli müəllimə məxsusdur ki, ürəyi istəyəndə aça, ürəyi istəyəndə bağlayır. Azərbaycanın bir nömrəli xanımından xahiş edirik. Prezidentimizdən 250 manatın artan maaş almayır. Gəl adam. Qara maliyyəsiyəm. Qarabağda yoldaşım döyüşüb. Mənim yoldaşım veterandır. İki uşağım var. Biri əskərdir. Biri əskərdir. Özünüz də bilirsiniz ki, bir dəqiqə bütün müharibə bölgəsidir. Uşağım əskərdir. Biri də ki, tələbədir. 2000 mən illik ona ödəniş ödəyirəm. Ödəniş ödəyirəm. Mən indi imkanım yoxdur. Necə ödəyim? 300 manat yoldaşım dəmir yolunda işləyir, maaş alır. Mənim zavodum işləyə-işləyə mənim zavodum açılmır. Bura dövlətin zavodudur. İlham Əliyev prezidentimiz buranı açıb ki, sosial yönümlüdür. Sosial yönümlü zavoddur. Biz işləyək. Açmayıb ki, kimlərsə orada nə isə götürsünlər, satsınlar, bağarsınlar, dolasınlar. Mən indiyə nəcən dillənmədim, dillənmirdim, hörmət elirdim. Gördüm mənə hörmət qoyulmur. Əgər mənə hörmət qoyulmursa, mən də heç kəsə hörmət qoymuram. Buranı mən üçün yox, bu cəmaat üçün, kasıb cəmaat üçün prezident açıb. İstəyim onu zavod açıb. Mən Şirəli müəllimə mənim vaxtımda açıb. Zavodun sezon vaxtı sentyabr ayıdır qardaş. Sentyabrda mənim zavodum açılıb. İndi hansı aydı? Dekabr ayıdı. Sentyabrdan bayra mənim çiğidim satılır. Nə olunur, olunur bilmirəm. Mənim zavodum açılmır. O çiğidi satınca mənə 200 manat, bir dəqiqə 160 manat o birisi fəhlələrə bayram pulu verilib. O 160 manatın bizi də çağırdı, biz də pulundan alıram. Maaşımızı verin. Yoldaşım yoxdur, rəhmətə gedib. Dədə bıçağın deyəm, dədə rəhmətə gedib. Dolana bilmirəm. Qardaş adama bir dəfə verə, ikinci kərə pul vermir. Dolana bilmirəm, acından ölürəm. Mən nə etməliyəm, hara deməliyəm mən? Prezidentdən dönə-dönə xahiş edirəm. Bu işə özü sərəncam görsün. Məsələ ilə bağlı Pambıq zavodunun rəhbərliyi Şirəli Şirəliyevlə əlaqə saxlayıb məsələyə aydınlıq gətirmək istəsək də, zənglərimiz cavabsız qaldı.